mənə özü şəxsən bildirdi ki, mən həmin torpağı satmışam. Fakt, o torpaq nənəmin adlıdır, şəhadətnaməsi də var. O torpağı bələdiyyə sənət oğlu satıbdır. Bu gördüyünüz kadrlarda şikayetçi ona məxsus torpağı bələdiyyənin satmasından və məhkəmənin ondan rüşvət istəməsindən bəhs edir. Şikayetçi bildirir ki, Göygöl rayon bələdiyyəsinin özbaşınalıqları bununla da bitmir. O, vətəndaşlardan rüşvət istəyir, torpaqları qeyri-qanuni özü üçün özəlləşdirir. Torpağın gedəndə orada mübahisə düşdü və arvadından özü bildirdi ki, hara gedirsən ged, daimə yoldaşı, hara gedirsən ged, pulunu verəyəm, necə ki, bələdiyyə pulunu verdim, aldım, saxta yolla da olsa aldım, hara gedirsən ged, məhkəməyə getmirsən, hara gedirsən ged, pulunu verib mən qazanayım. Məhkəməyə gedirik, məhkəmə pul istəyir, bələdiyyə gedirik, bələdiyyə pul istəyir. Bələdiyyə ilə fakt olaraq mənim torpağımın sənəti olurlar, şəhadətnamə olurlar, vəsiyyətnamə əlimdə olurlar, torpağımı satıbdır. Bələdiyyələrdə tez-tez bu kimi hallara rast gəlmək mümkündür. Bəs bələdiyyələr əslində hansı işlər görməlidir? Qanunla onların iş prinsipləri necə nəzərdə tutulub? Hələ 2014-cü ildə bələdiyyələrin hüquqi statusunun artırılmasına və fəaliyyətinin gücləndirilməsinə dair Milli Məclisdə qərar qəbul olunmuşdu. Həmin vaxt Milli Məclisin deputatı olan İqbal Ağazadə bələdiyyə orqanlarını sərt tənqid etmişdi. Bilməlidir və bələdiyyələrin statusu artırılmalıdır. Bələdiyyələr tam səlahiyyətli özünü idarə etmə qurumlarına çevrilməlidir, o cümlədən iri şəhərlərdə. Bakı şəhərində Gəncə, Sumqayıt və şəhər tipli bütün rayonların hamısında bələdiyyə sədrləri birbaşa xalq tərəfindən seçilməlidir. Və bələdiyyə məclisləri də xalq tərəfindən formalaşdırılmalıdır, seçilməlidir. Bələdiyyələrin rolu nədir? Bələdiyyə hansı işi görməlidir? Bu mövzuda şəhər əhalisi arasında sorğu keçirilib. Görək vətəndaşlarımız bələdiyyələr haqqında nə düşünürlər? Valla onu bildirmək istəyirəm ki, Azərbaycanda bələdiyyə strukturları ümumiyyətlə heç bəlli deyil onlar nə məşğuldurlar. Öz nizamnamələri var onların. Həmin nizamnaməyə uyğun hərəkət etməli olduqları halda heç bilinmir onların nə hərəkət edəcəklər. Çünki bələdiyyələr Azərbaycanda seçkili sistem olmağına baxmayaraq təyinatla təyin olunmuş bir qurumdur. Bir ikincisi də ki, icra hakimiyyəti bugün Azərbaycanda icra hakimiyyəti strukturu varsa da bələdiyyələrə yer yoxdur demək olar ki. Onlar öz fəaliyyətlərini tam həyata keçirə bilmirlər. Valla açığı qalsa heç mən nə rayon bələdiyyəsinin sədrini, nə şəhər bələdiyyəsinin sədri kimdir bilmirəm. Bir ziyalı olaraq hələ mən bilmirəm kimdir. Yəqin ki, bütün abadlıq işləri, yaşıllaşdırma işləri, şəhərdə gedən quruculuq işlərində mütləq bələdiyyələr birinci yerdə getməlidir, işləməlidir. Bilmirəm, mənə maraqlanmıram. Bəs yaşadığınız ərazinin bələdiyyə sədrini tanıyırsınız? Onu da tanımıram, tanımıram. Bələdiyyələrin səlahiyyətləri xüsusi olaraq məlumdur. Bugün bələdiyyələrin özləri öz səlahiyyətlərini bilmirlər. Gəncə şəhərində xüsusilə torpaq səlahiyyəti hələ yeni güya keçirilib, artıq veriblər olan səlahiyyətinə. Onlar torpaq satmaq haqqında bugün fikirləşirlər. Başqa hələ iş nələri yoxdur. Bəs yaşadığınız rayon ərazisində olan bələdiyyə sədrini tanıyırsınız? Mən bələdiyyə sədrini tanıyıram. Əsas odur ki, o özü özünü tanısın. Demək olar ki, bələdiyyələrin bugünkü fəaliyyəti təyinatı üzrə olan torpaqları satmaqdan, rüşvət almaqdan başqa bir şey deyil. Elə indi baxacağınız şikayət videosunda da vətəndaş Ağsu rayon bələdiyyəsinin rüşvət alması ilə bağlı faktları açıqlayır. Tikmişəm, bax, göstərə bilərsiniz, zəhmət olmasa. Tikmişəm də, göstərə bilərsiniz, zəhmət olmasa. Amma ki, əkdiyimi mən sulamağa arxım yoxdur. Arx yoxdur. Yoxdur, o da bələdiyyə sərəncamında olan bir şeydir. Mən suladım, tapdım, suladım bir yerdən. Mən hansı yolla aparıb onu əkəcə satacağım? Mənim tikdiyim də yarımçığı 6 ildir mənim tikdiyim ibbıdır. Yarda qalıb, özüm də qaynat evində qalıram. Siz deyirsiniz ki, rayon rəhbərliklərindən sizə köməkli yolunmur. Heç kim köməkli yoxdur, bəli. Vəziyyətiniz ağırdır. Bəli, vəziyyətimiz ağırdır. Yəni, bələdiyyə sizdən pul istəyir? Bələdiyyə də bəli, pul bələdiyyə də yaxın diriyib. Deyir ki, mənə sizə verilən, əvvəl verilən sənəti deyir, saxtadır. Bəli, bəli, dövlətin çəkəlimdədir. Dövlət çəkləri də əlimizdədir, amma o bəli, deyir ki, saxtadır. Bəli, da. Deyir, saxtadır. Əsasız olaraq deyir, yaxsa əsası var? Yox, əsasız olaraq. Deyir ki, sən öz başına dedi, yer məncədə düyüvə görə, sənə 1000 manat cərimə vuracaq.
sizin tikintiniz budur da. Bəli, bəli. Bizim kimi 6 ildə tikdiyim tikinti mənim budur. Ya bunu uzun artıq qoymur da. Bəli, altı... bəli. Saxlanılıb iş. O elmir iş getməyə ki, sən 1000 manat ödəməlisən, sənə pul almalısan. Mənim imkanım yoxdur. Mən nədir almalıyam onu? İndi isə ortaya belə bir sual çıxır. Bəs bələdiyyələrdə rüşvətə rast gəlsəniz, nə etməli? Bələdiyyələr sizdən rüşvət istəsə, dərhal Daxili İşlər Nazirliyinin Operativ 102 xidmətinə zəng edərək başınıza gələn özbaşınalığı, sizdən tələb olunan rüşvət faktını detalları ilə birgə danışırsınız. Digər orqanlarda olduğu kimi, sizə bir neçə iş gün ərzində deyil, dərhal, həmin gün başqa bir polis müstəntiqini yönləndirirlər. Əgər bu kifayət etməzsə və sizin başınıza gələn hadisədə haqqınız bərqərar olunmazsa, sizdən rüşvət istəyən şəxs haqqında Korrupsiyaya Qarşı Baş Mübarizə İdarəsi ilə əlaqə saxlayıb onları məlumatlandırırsınız. Sözgedən qurumla əlaqə vasitələri ekranda gördüyünüz kimidir. Bundan başqa, müraciət.mia.gov.az elektron ünvanına yazaraq daxili işlər orqanlarını bu barədə daha ətraflı məlumatlandırmaq mümkündür. Hər bir halda yenə də şikayətiniz cavabsız qalarsa, əlinizdə olan faktları məhkəməyə təqdim edə bilərsiniz. Harda olmağınızdan asılı olmayaraq, hüquqlarınız pozulubsa, sizdən rüşvət tələbi olunursa və dövlət orqanları işinizə baxmırsa, biz kanal 13 olaraq sizin yanınızda olmağa və şikayətinizi işıqlandırmağa hazırıq.